Ünvanlı sosial yardım artıq 2 il deyil, 1 il müddətində təyin olunacaq. Ünvanlı dövlət sosial yardımı haqqında qanuna edilən yeni dəyişikliklərə görə orta aylıq gəliri hər bir ailə üzvü üçün ehtiyac meyarının məcbusundan aşağı olan az təminatlı ailələr sosial yardım almaq hüququna malik olacaq. Həmçinin müraciət edən şəxsin hər hansı bank və ya təşkilata kredit borcunun olması sosial yardım almaq üçün mani hesab edilməyəcək. Belə ki, əvvəlki dedaksiya əsasən, əgər sosial yardım təyinatı verilmiş ailələrdə, təyinat müddətində ailə tərkibindəki dəyişikliklər baş verilirsə, bu arada ailələr məlumat verməyə borçlu idilər. Məlumat verilmədikdə onlara təyin edilmiş sosial yardım ödənişi dayandırılırdı və onlara sosial yardım ödənilməsindən bir il müddətində imtina edilirdi. Artıq bu zərurət aradan qaldırılır. Ailə tərkibindəki dəyişikliklər ailənin növbəti müraciəti zaman nəzərə alınacaqdır. Digər bir ailənin gəlirləri haqqında dəyişikliklər barəsində vətəndaşlar məlumat verməyə borçlu idilər və 5 iş günü müddətində bunu etməli idilər. Artıq yeni dəyişikliklər əsasən müvafiq dövlət orqanlarının elektron məlumat sistemlərindən ailənin gəlirindəki baş vermiş dəyişikliklər haqqında məlumat əldə etmək mümkündürsə, bu məlumatlar elektron qayda əldə ediləcək, vətəndaşlardan bunlar tələb edilməyəcək.